Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 6 dekabr tarixli 1138 nömrəli fərmanı ilə təsdiq edilmiş Azərbaycan Respublikasında uyğun qiymətə mənzil təminatının inkişafına dair strateji yol xəritəsinə uyğun olaraq Mənzil İnşaatı Dövlət Agentliyi növbəti dövlət sifarişinin reallaşdırmasına başlayıb. MİDA'dan verilən məlumata görə Azərbaycan Prezidentinin Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının sosial müdafiəsinin gücləndirilməsi tədbirləri barədə 2011-ci il 28 dekabr tarixli 569 nömrəli fərmanı ilə yaradılmış komissiyanın müraciətinə əsasən Mənzil İnşaatı Dövlət Agentliyinin Höfsan Yaşayış Kompleksində yerləşən 2962 mənzildən 802 hərbi qulluqçular üçün ayrılıb. Həmin mənzillərdən 8-i 1 otaqlı, 22-si 2 otaqlı, 472-si 3 otaqlı, 301-i isə 4 otaqlıdır. Bütün mənzillər tam təmirli, mətbəx mebeli və kombi isitmə sistemi ilə təmin edilmişdir. Xatırladaq ki, Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən dövlət sifarişi əsasında Yasamal Yaşayış Kompleksindən 21 mənzil, Höfsan Yaşayış Kompleksindən isə ümumilikdə 1112 mənzil ayrılıb.